Selam değerli izleyiciler. Aznews kanalına hoş geldiniz. Yeni bir video ile karşınızdayım. Kimdir rubrikamızda bu defa? Türkiye'de meşhurlaşan Azerbaycanlı aktrisa Melahet Abbasova hakkında danışacağız. Kimdir rubrikamızın evvelki videolarını bakmak için Aznews kanalının playlist sersiyasından Kimdir playlistini klikleyin. Son olarak videoya başlamazdan evvel kanalımıza yeni gelen izleyicilerden Aznews kanalına abone olarak bize destek olmalarını xayiş edirik. Hoş izlemeler. Melahet Abbasova 18 May 1969-cu ilde Bakıda Pirçağı qəsəbəsində dünyaya göz açıb. 52 yaşındadır, Buğa bürcündəndir. Uşaq vaxtlarından aktris olmaq arzusu ilə yaşayan Melahet Abbasova Azərbaycan Dövlət Mədəniyyət və İnsiyyat Universitetinin məzunudur. 5 il Akademik Milli Dram Teatrında fəaliyyət göstərib. Həmin illər ərzində teatrın aktör heyəti ilə birlikdə Türkiyəyə qastrol səfərləri edirmiş. Bu zaman həyat yoldaşı ilə qarşılaşır və o gündən aktrisa üçün hər şey tamamilə dəyişir. Bir həftə içərisində tanış olduğu Türk vətəndaşı ilə ailə həyatı quran Məlahət Abbasova incisənət fəaliyyətində Türkiyədə davam edir. Həyat yoldaşının dəstəyi ilə əvvəlcə İstanbul Bələdiyyə Teatrında aktrisa kimi çalışmağa başlayıb. Teatraya ilk gəldiyi vaxtlar Türk aktyorları tərəfindən Azərbaycanlının orada işləməsi bir mənalı qarşılanmasa da, daha sonra iş yoldaşları Məlahət xanımla birlikdə işlədiklərini hər yerdə fəxirlə danışmağa başlayıblar. Məlahət Abbasova, İmtihan, Sən Həmişə Mənimləsən, Sürəyya, Fatimə, Bizim Qəribə Taleyimiz, Acılar Bitməz, Süpün Səfiri kimi bir çox Azərbaycan filmlərində rol alıb. 2014-cü ildə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən incinət sayəsində verdiyi töhfələrdən ötürü Azərbaycanın Əməkdar İncinət Xadimi Fəxradına layiq görülüb. 2016-cı ildə çalışdığı İstanbul Bələdiyyə Teatrında bədii rəhbəri müavini vəzifəsinə təyin olunub. Məlahət Abbasova Türkiyədə çəkilən 20-dən çox film və serialda öz məharətlərini nümayiş etdirib. Aktrisanı Azərbaycanda və Türkiyədə məşhurlaşdıran isə bir zamanlar reyting rekordları qıran 1001 gecə serialı oldu. O, Əmanət, Asla Unutmam, Eskici Baba, Ayrı Dünyalar, Süper Baba adlı bir çox film və seriallarda çəkilib. Hazırda Azərbaycanda da çoxlarının sevərək izlədiyi Kanal 7-də yayımlanan Yemin adlı serialda baş rolun anası Münəvvər obrazını canlandırır. Məlahət Abbasova evlidir. Videonun əvvəlində qeyd etdiyimiz kimi, o Türk vətəndaşı ilə ailə həyatı qurub. İstanbula qastrol səfəri zamanı həyat yoldaşı ilə tanış olublar və qısa müddət ərzində evlənməyə qərar veriblər. Aktrisanın ailəsi ilk öncə bu evliliyə razı olmasa da, həyat yoldaşını tanıdıqdan sonra fikirləri dəyişib. Məlahət xanım bir müsahibəsində Türk vətəndaşından evlilik təklifi aldığı zaman Bakıda başqa bir ilə nişanlı olduğunu bildirib. 24 yaşında ailə həyatı quran aktrisanın Sudə və Uğur adında iki övladı var. Qızı Sudə özü kimi aktris olmaq yolunda irəliləyir. Əziz izləyicilər, videomuzu bəyəndinizsə bəyən düyməsini basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Aznews kanalına abunə olaraq bildirişlər açmağı unutmayın. Gələcək videolarımızın hansı mövzu olmasını istəyirsinizsə, rəy bölməsində öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Yeni videolarda görüşmək diləyilə, sağ olun.